Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Masazır qəsəbəsində yola yaxın bir yerdə, yeri hündürdə. Yenə özünüz hal-hazırda şahidisiniz, binalar nə qədər aşağıdadır. Belə bir gözəl, modern üslubda inşa olunmuş 4 otaqlı həyət evi təqdim edəcəm. Ümumi 3 sotdan çox həyətidir. Torpaq üzərində inşa olunub. Etinə rahat şəkildə 2 maşın, 3 maşın keçə biləcək. Yaşıllaşdırma yeri var, yaşılıq yeri var. Ağacçı yer saxlanılıb burada. Və evin qabağında həyətin bu hissəsə düşməyə yeri də var. Evimizin tikilişi haqqında məlumat verim. Cüt daş. 2 lə monolit betonu var. Bu aşağıdan da betondur. Mərtəbələr arasında monolit betondur. Modern üslubda inşa olunmuş belə bir gözəl həyət evidir. Və bizim burda da yuxarıda ikinci mərtəbənin özünə ayrıca eyvanı var. Olmayanlara qədər gözəl bir təklifdir. Qiymət videoda göründür. Məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Gözəl həyət bazası, yeri hündür olan Bu vaxtlar müştərilərin nəzərindən qaçırmana dəyməz. Qiymətlə bağlı da endirim evə baxdıqdan sonra ev sahibi tərəfindən əldə edəcəksiniz. Belə bir evin üz görünüşüdür və keçirib evin içində olan xüsusiyyətləri təqdim edim. Evin bütün kommunalları var. Qaz, su, işıq, kanalizasiya hamısı var, hamısı ayrı-ayrı da var. Bizim burada 2-ci mərtəbə qalxan pləkənli, pləkən altı beton üstü mərmərdir. Döşəmə burada granitdir, altı isti poldur. Kombi çıxış və toy səvrilib qoşu qapıdır. Qoşu qapının arxasında bizdə qonaq otağıdır. Orda böyük mətbəximiz var, hamam otağı var. İstəyirsiniz ki, mən sizə hamam otağını göstərim? Evin hər bir mərtəbəsində hamam otağı var. Hamam otağı görəcəyiniz tam təmirli, havalandırması kimi qoyulub. Yəni evin ikinci mərtəbəsində hamam otağı var və keçirəm buyurmaq sizlərə. Belə bir gözəl mətbəx göstərəcəm. Yəni bu evin özünə görə gözəl mətbəxi var. O belə bir gözəl ölçüdə. Bu da böyük pəncərə iləndi. Burada da döşəmə tam şəkildə istipolludur. Və buradan da mətbəxdən ayrıca çölə çıxmaq üçün qapı qoyulub. Da, belə çıxdıq bura. Lazım olsa çöldə oturan adamlara, qonağınız olanda buradan mətbəxdən yeməklər də öt ötürmək olar. Evin suyu, işığı, qazı var, kanalizasiyası mərkəzidir. Və gördüyünüz kimi mətbəxinin Çox belə pəncərəsi var. Və bir adətdə belə bir böyük vitraj pəncərəsi var. Bəlkə keçirəm sizə bu mətbəxdən sonra göstərəcəyəm gör evimizin böyük bir qonaq otağı var. Onu göstərəm sizlərə. Qoşa qapının arxasında. Qonaq otağına daxil olmuşuq. Belə bir gözəl, böyük pəncərəli qonaq otağımız var. Döşəmə burada da bahalı laminatdır. Altı istipoldur. İndi əvvəldən qeyd etdiyim kimi evin 1-ci və 2-ci mərtəbəsi malait betondur. Belə dekorativ işləri görülüb bu hissədə pəncərəsi bir başımızın səyahətinə baxır. Qaçırmağına dəyməz, bu evə gəlməyə tələsin. Və keçək 2-ci mərtəbədə olan şəhəti sistemləri tam şəkildə göstəriyim. Soqredlə mərkəzi döşəmələrdə. Hal-hazırda qalmış 2-ci mərtəbədir, dərinizdə. Burada bizdə 2-ci mərtəbənin ayrıca yeyanı var, balkonu var öz həyətinə baxır. Və burada bizdə ikinci mərtəbədə 3 ədəd yataq otağımız var, 1 ədəd hamam otağımız var. İlk olaraq bu hamam otağının göstərəm. Böyük pəncərəyə nəzər. Niçə mərtəbədə kombi xətləri ayıraraq da çəkilib, hamısı qoyulub. Belə bir, bir yataq otağı var. Tam təmir. Qiymət və digər götürə məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Bizim burda digər böyük yataq otağımızdır. Çox gözəl ölçüləri var. Yataq dəsti rahat şəkildə yerləşəcək və ən əsası odur divar kağızlarda çox zövqlü kağızlar seçilir. Və burdan da eyvanı var, balkonu var. Balkona çıxma var. Mənzərə də göz qabağındadır. Hündürlüyü göz qabağındadır. Kombi xətti burada çəkilir. Bəl sizə burada bu həyət evin yuxarı mətbəxdə olan hamam otağını göstərirəm və sonuncu yataq otağını da sizə təqdim edirəm. Evimizin qiymət və detallı təsvirini video görüntülə və məlumat yerində nəzər salıb baxa bilərsiniz. 4 otaqlı, 3 sot yarım da inşa olunmuş belə bir həyət ev təqdim edədim. Modern üslubda. Qiymət video görüntülə məlumat yerində də real alaca yerdə baxanlara görə endirim olacaq. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.